2024-cü il ikinci qrup üzrə ixtisas seçimi edərkən bu keçid ballarından istifadə edəcəksiniz. Bildiyiniz kimi keçid balları hər il əvvəlki qəbul nəticələr əsasında formalaşır. İxtisas seçimi edərkən isə bizə yol göstərici olur. Keçid balları müəyyən qədər qalxa və yaxud düşə bilər. Amma biz ixtisas seçimi edərkən adətən bu keçid balları əsasında ixtisas seçimi edirik. İkinci qrupun əsas universiteti Dövlət İqtisadi Universitetidir, yəni UNEQ. Bununla yanaşı adada Bakı Ali Neft Məktəbində də ixtisaslar var ki, həmin ixtisasları seçə bilərsiniz, yəni universitet olaraq. Əsas seçilən ixtisaslar isə maliyyə, iqtisadiyyat, biznes idarə edilməsi kimi ixtisaslardır. Bununla yanaşı digər ixtisaslar da var. Məsələn, müəllimlik ixtisası var, marketinqdir, deyək, menecmentdir, bu kimi ixtisaslar var. Çalışın, həvəsiniz olan və arzuladığınız ixtisası seçəsiniz. Hər kəsə ixtisas seçimində uğurlar arzulayırıq. Hansı ixtisas sizə maraqlısa onu saxlayaraq, videonu saxlayaraq balına baxa bilərsiniz. Əyani, qırqiyabi, mötəzən içərisində verilmiş olan bal ödənişsiz, yəni pulsuz olandır. Qıraqda verilən isə ödənişli əsaslarla olan ballardır. Hər kəsə ixtisas seçimində və imtihana hazırlıqda uğurlar arzulayıram. Növbəti videolarda görüşmək diləyilə videoyu bəyənməyi, paylaşmağı unutmayın. Kim hansı ixtisasa qəbul olmaq istəyirsə, rəy bölməsində yazsın. Salamat qalın.